Özümüzü həm də zəhərli ilanlardan qorumalıyıq. Təkcə bu yay mövsümündə 54 nəfəri ilan sancıb. Bu isə düşündürücü bir rəqəmdir. Bunun üçün bir sayılı xəstəxananın toksikologiya şöbəsinə ilan sancması ilə bağlı 54 müraciət daxil olub. Onların təxminən yarısı rayonlardan göndərilib. Bu xəstələr arasında həyatını xilas etmək mümkün olmayan cəmi bir nəfər olub. Əvvəllər isə xüsusilə rayonlarda ölüm halları daha tez-tez baş verirdi. Bu əsasən ilan zəhəri əleyhinə zərdabın çatışmazlığı ilə əlaqələndirilirdi. Bəs bugün necə? Bölgələrdə xəstəxanalar zərdabla təmin olunurmu? İlan və həşərat sancmalarının daha tez-tez rast gəlindiyi şimal-qərb bölgəsində həkimlər əmin edir ki, istənilən halda zərdab çatışmazlığı problemi yaşanmayacaq. Xaladinlikdə saxlanılır. Vuran vaxtında da xaladinlikdən götürürük. Sxema ilə, qayda qanunun onu biz xəstəyə vururuq. Elə ilanların daha çox məskən saldığı Qarabağ bölgəsində də mərkəzi rayon xəstəxanalarında zərdab çatışmazlığı probleminin olmadığını bildirirlər. Aran rayon sayılan Ağcabədidə ilan sancmalarına tez-tez təsadüf edilir. Ağcabədi rayon mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsinin müdiri Vaqif Bağırovun sözlərinə görə bu il 3 nəfər xəstəxanaya müraciət edib və onlara da zərdab vurulmaqla yanaşı müvafiq tibbi yardımlar göstərilib. Hal-hazırda indiki dövrdə 10 xəstəyə eyni vaxtda yardım etmək üçün İlan zəhəri əleyhinə zərdab var. Lazım gəlirsə tələbnamə ilə nazirlikdən yenidən gətirilir və xəstələr lazım müvafiq yardım alırlar. Mərkəzi Klinik Xəstəxananın toksikologiya şöbəsinin müdiri Azər Maqsudovun sözlərinə görə, ilan sancmaları əleyhinə zərdab apteklərdə satılmasa da bütün xəstəxanalara pulsuz verilir. Yəni hazırda bu sahədə heç bir problem yoxdur. Həm Bakı şəhərində, həm təcili tibb yardım briqadalarına o pulsuz, təmənnasız paylanılır. Ondan başqa da mərkəzi rayon xəstəxanalarında da hamısına paylanılıb. Hər rayon xəstəxanalarına 3-5 ədəd o göndərilir. Artıq ehtiyacı varsa, təbii ki, məktuba əsasən çox tez bir vaxtda onlar ala bilərlər və ehtiyacı varsa kənd ambulatoriyalar üçün də onu belə ki, rayon səhiyyə şöbəsi təşkil edib ala bilər. Səhiyyə Nazirliyi ilan sancması əleyhinə zərdabı Fransa və Özbəkistandan alır. Qiyməti isə istehsal olunduğu ölkədən asılı olaraq təxminən 160-250 manatdır. Bu preparat ehtiyatı Səhiyyə Nazirliyinin innovasiya şöbəsində saxlanılır.